Qardaşlar, 6 metrəlik 20-40 profillə 60 manata. Qardaşlar, yığılır burada. 7 metrəlik də 70 manata. Bax, bir ədədi. Bir ədəd 7 metrəlik, necə deyim? Bax, metrəsi yox. Bax, bir ədəd 70, iki dənəsi 140, üç dənəsi 210 bu qayda ilə. Amma onu deyim ki, birdən sual verirlər ki, 10 metrəlik neçəyədir? Yəni fikirləşirlər ki, 6.67, 70-də 100 də 100 manatadır. Elə deyil. Artıq böyük məsafələr bu qaydada içi ziqzaqla işlənir. Yəni belə işlənmir. Plus bu 2-4-ə profildir. Böyük məsafələr yığılır 40-ın 40-a profillə, içi də ziqzaqlı formada. Bildiniz necə? Yəni bununla onu eyni tutmaq düzgün deyil. Kimin sifarişi var, qabaqcadan desin. Allah çoxlu çox xeyir versin. Bütün sifarişlər də işlənilir. Bir də var, misal üçün 7 metrəlik 40-ın 40-a profillə 95 manat, 6 metrəlik 40-ın 40-a profillə 80 manata daha çox yük götürməyi var. Daha çox belə deyim də, yükə davamlıdır. Bax, bunlar hamısı 40-ın 40-a ilə də müştəri sifarişləridir. Soruşursunuz bu necə olur? Belə şey olmaz. Biz, qardaşlar, materialı zavoddan birbaşa götürdük. Yəni 3 metr, 5 metr, 100 metr almırıq da. Ona görə o bizə daha sərf eləyir. Allah çoxlu çoxlu xeyir versin. Bir də bəyənin, paylaşın, ötürün, hər kəs yararlansın.